Vernidu dinamik, hərəkətli, sürətli keçidlər üzərində qurulan, yüksəkdə presinq eləyən bir komanda görmək istəyir. Bəli, indi bir tərəfdən elə fikirlər səsləndirənlər var ki, bu Neftçinin heyəti məsələn Araz Naxçıvandan, Turan Tovuzdan zəif deyil ki, yəni bunlar istənilən halda Avrokuboklar üçün oynaya bilər bu heyətlə. Amma biraz məsələyə fərqli baxışda var. Söhbət ondan getmir ki, bu heyət kimdənsə zəif deyə güclüdür. Söhbət ondan gedir ki, bu gün bura yığılan bəzi futbolçular var ki, onlar intensivliyə ayaq verəcək qədər yaxşı deyillər. Bu gün məsələn Freddy Vargas'dır, İmad Faraj'dır, Jordan Rezabaladır, lap Abubakar'ın özü olsun. Bunlar hərəkətliliklə yox, daha çox keyfiyyətlə nəticə qazanmağa öyrəşmiş futbolçulardır ki, o ustalıq səviyyəsi ilə biri topu götürsün, bir 2-3 hərəkətlə nəsə yaratsınlar. Amma belə görünür ki, Vernidubun tələbləri tam başqadır. Bu ustalıq səviyyəsi ilə yanaşı həm də futbolçuların o iş əmsalına fikir verir, tələblər qoyur, dinamika tələb eləyir, sürətli keçidlər istəyir, hərəkətliyə çox önəm verir. Ümumi baxır ki, meydanda komandanın o iş əmsalı, o meydanda işin həcmi olaraq, komanda olaraq neçə kilometr futbolçular o qaçıblar, iş görüblər, bu önəm verir bu göstəricilərə və Neftçinin bu heyətinin biraz belə tələblərə cavab verib verməməsi suallar doğurur. Çünki dediyim kimi burada aparıcı futbolçuların 5-i 6-sı hardasa daha çox ustalıq səviyyəsi üzərindən oynamağı xoşlayırlar. Nəinki qaçıb, nəinki əziyyət çəkib, nəinki o yüklənməklə nəticə versinlər. Ona görə bax mənim beynimdə suallar yaradan bunlardır. Məşqçi yaxşı məşqçidir. Məşqçinin komandanın hansı futbol göstərməsinə dair öz baxışları var. Amma bu futbolçularla o futbolu sərgiləmək mümkündürmü? Burada suallar var. Xabi Alonsonun Real Madriddən istefaya göndərilməsi gündəm oldu son günlər. Bununla bağlı bir neçə yazı oxudum ki, indi hamımız deyə bilər ki, Xabi Alonso savadlı mütəxəssisdir. Bayer Leverkusen'da böyük işlər görmüşdü. Amma orada başqa futbolçular idi, başqa futbol mentaliteti idi. Biraz açıq-aşkar ulduzlar yox idi. Real Madrid isə bunun tam əksi idi. Xabi Alonso ora gələrək öz prinsiplərini, öz oyun fəlsəfəsini yeritməyə çalışmışdı. Məsələn, onun tələblərindən biri o idi ki, yüksəkdə presinq eləməliyik. Daim intensivliyi olmalıdır, amma bilirik ki, nə Mbappe o presinq eləməyə həvəsli deyildi, nə Vinicius, nə digərləri, nə Bellingham. Yəni bunlar daha çox usta futbolçulardır, dünyanın bəlkə üst səviyyə oyunçulardır. Bunlar xoşlayırlar ki, o öz ustalıq səviyyələri hesabına bir oyun stilində nəticə versinlər ki, Ancelotti hardasa bunlara o şəraiti yaradırdı, sərbəstlik verirdi və o sərbəstliyin də nəticəsində gördün ki, o nəticələr gəlirdi. Xabi Alonso bunun tam əksidir. Xabi Alonso istəyirdi ki, bir məşqçi komandası yaratsın, sistem oturttursun, tam fərqli, daha bəlkə də fərqli, daha üst bir futbol sərgilənsin. Amma heç cür futbolçuları o öz qəlibinə sala bilmədi. Və hadisələrin bir yerində paltar dəyişmə otağı ilə münasibətlər korlandı. Artıq futbolçularla o ünsiyyət qırıldı. Nəticəsində gəlib istefaya çatdı. Məsələn, Barcelona'ya Flick gələndə də o bilir ki, fiziki hazırlığa çox önəm verən məşqçidir. Çox önəm verən məşqçidir. Buna çox diqqət yetirdi. Amma onun bəxti onu da gətirmişdi ki, Barcelona heyətində akademiyaya gələn xeyli sayda gənc futbolçu var idi. Gənc futbolçu yükləməyə də açıqdır, yeni ideyalara da açıqdır, alışıb yanır oynamaq üçün, özünü sübut eləmək üçün bir imkan gözləyir. Bunlarla o yolu keçmək daha rahat idi və Flick müəyyən mənada istədiklərini oraya yürüdə bildi. Xabi Alonso da alınmadı. Çünki mənə görə heyət daha parlaq, daha çox böyük futbolçulardan təşkil olunmuşdu. İndi bugün Vernidu istədiyi futbolu aşılaya biləcək, o futbolçuları qəlibə oturtura biləcəkmi? Yoxsa B planına keçib Azərbaycanlı gənclər, işgüzarlıq əmsalı daha böyük olanlara üstünlük verəcək. Məsələn, çəkinmədən, qorxmadan Freddy Vargas kimi, Abubakar kimi, İmad Faraj kimi oyunculara ehtiyatda oturtura biləcəkmi? Rəhbərliyi arxasında durub o güvəni ona verəcəkmi? Bunlar suallardır. Bu sualların cavabı yalnız liqa başlayanda bilinəcək.